Mənə qoymadır. Mənə Azərbaycandan qovladır. Mənə fak, mən namaz qılan bir insanam. Mən durub anda da məndə ehtiyac yoxdur. Ancaq mənə deyilən söz budur ki, qayıt çıx get Ukrayna. Bunu araşdırmaq lazımdır. Mən burada anam, bacım, qardaşım, aləm, uşaq, hala, dayı, millətim, vətənim. Sən nə fikirlə mən Azərbaycandan qovlaya bilərsən? Siz mənə çağırıb maraqlanmırsınız. Xalqın qabağında o insanı cəzalandırıb xalqa bildirmişsiniz. Mənim ağzımı yummaq istəyirsiniz. Siz. Ağırlı olun, hə? Siz üçün körpə uşaq zat deyirik. Mənim WhatsApp-la mənə qorxu gəlirsən sən. Bir dənə tükəsçi olsa onu biləsən sən. 701 nömrəli Azərbaycanın birinci batalyonu mənə çox gözəl tanıyır. Çünki mən birincilərdən olmuşam. Mən birincilərdən olmuşam. Starşına rota işləmişəm, gizli. Uşaqlara həm patron vermişəm, həm yemək vermişəm, həm səncərdə onlarla döyüşmüşəm. Şəhid gətirmişəm, yaralı gətirmişəm. O az maşınım olur. Mənə qardaşlar çox gözəl tanıdılar. Səslənirəm Qarabağ qazilərinə, Qarabağ əlillərinə, mənə tanıyan qardaşlara. Baxın, görün, mənə qorxuzurlar, dərdimizi deyirik. Nə var, nə var, bizim söhbətimizə baxmırlar, kar-kor deyirik. Qızım deyib də, əsəbindən gəlib deyib. Ancaq yadınıza saxlayın. Mənim aləmə bir şey olsa, siz onu bilin ki, Ukrayna artistləri nələr eləyəcək. Çağır məni UNESCO-nun nümayəndəsi Azərbaycanda maraqlar. Mən gedib Ukrayna UNESCO-sına Sergey Pavlovça mən nə deyəcək? Ukraynanın UNESCO təşkilatının xüsusi təşkilatı Mordosti tərəfindən mən işləyirəm. 25 ildir. 25 ildir, 17 ildir mən direktor işləyirəm. Sən direktorlar qaldıra bilərsən, ha? Mən 120 yaxın, əskərim, mən 120 yaxın artistim var. Artistlərin Ukraynadan müraciətlərində. Mən də fəssiyəm, əkşi. Ürəyim ağrıyır, başım ağrıyır. Sən mənə nail edirsən, sən mənə qorxu gəlirsən, sən mənə qızımı qorxuzursan. Sən bilirsən kimin qızını qorxuzursan? Ukraynanın, UNESCO-sının nümayəndəsində qorxu gəlirsən. Sən Qarabağ əlinlə qorxu gəlirsən, səni vurarıq, səni astıyarıq. Mənim qızıma, qız uşağına, sən kişisən, 15 yaşında qız uşağına deyirsən, mən sənə yerlə yeksan eləyərəm. Şərdi öyrə, mən indi bax qızım çəkir. İndi sənə qızım o sözləri desin. Mən heç nədən qorxmuram, yenə demişəm, deyəcəm də. Mən elə bir kişinin qızı, mən elə bir kişinin qızıyam ki, mən iki dər söz yazacaq sus ki, sən yerdən yeksan eləyəcəm, o deməklə eləyə də bilməlisiniz, ona duxuz da yoxdur sizin. Nə qədər yazsız da, nə qədər belə zəng beləsiz də, danışmasız da, nizvesinlə yıxsız, WhatsApp-ma da yazsız, mən sizdən qorxan deyiləm. Siz bunu bilmiş olasınız, mən sizdən qorxan deyiləm. Bu dokumentləri görürsünüz, hər şey sizə nümayiş elətdirmişik. Çox gözlərinizi açın, baxın. Hər şey burada aydın açıq görürsünüz. Bu müraciətlərə baxılmalıdır. Bunlara baxılmalıdır. Bunlara cavab verməlisiniz. Elə eləmin, ikinci dəfə mən sizlə başqa tərzdə danışım. Belə danışıram, siz oturub durub dua eləməlisiniz. İstəyirsiniz, mənə nə qədər yazırsınız, yazın. Heç mənə sərf də eləmir, ha. Mən bütün xalqıma səslənirəm buradan. Mənim atam, mənim anamın, qardaşımın, yaxınlarımın. Başından bir tük əskik gəlsə, baxın, bu da dokumentlər. Hər şeyi görməlisiniz, bunlara cavab verməlisiniz. Özünüzü çoruğa-çarığa qoymamalısınız. Bütün dokumentlər araşdırılmalıdır, bütün işlər həll olunmalıdır, bizim bütün müraciətlərə baxılmalıdır. Nə də iki kəlmə söz durub mən yazacaqsınız ki, sənə yerinə yeksan edərəm. Əməlli başlı məni izləyirsiniz, neyiniyim, heç sərf eləmir mənə. Məni izləyirsiniz, mən neyinirsiniz, amma bir tək onu deyirəm ki, xalqım onu bilsin ki, əgər ki, mənim başıma, ailəmin başına hər hansısa bir oyun gəlsə, deyir ki, kişisiniz, aldızı qoymuşsunuz kişiyi, durub mənim qabağımda kişiliyidən danışmayınırsınız. Kişiliyə yaraşmayan bir hərəkətdir ki, 15 yaşında qıza durub siz nələr yazırsınız. Nə bilim, səhv belə eləyərik. Nə bilim, səni sürüyərik, sənin gələcəyin dəlixanadır. Olsun da, olsun. Bu hakimiyyət bu müraciətlərə indiki vaxtında baxmalıdır. Bunları əməl eləməlidir. Hətta durub iki kəlmə mənə yazmayın ki, mən səhv belə eləyərəm, səhv belə eləyərəm. Mən elə bir
Kişiyin qızı deyirəm, sən durarsan, mənə iki kəlmə söz yazasan, mən səndən qorxam çəkilər. Onu bilməyə, mən səndən qorxaram, çəkilərəm, arxaya çəkilərəm və yaxud da nə seyirəm. Deyərəm ki, bu hakimiyyətdən razıyam, sən onu görmərsən. Sən bunu aç qulaqları, kar qulaqları eşit. Mənə yazan da eşitsin, buradan deyirəm. Mənə yazan da eşitsin, o sözləri mənə izləyənlər də görsün, mənə sərf eləmir. Neyinirsiniz, eləyin, mənə sərf eləmir. Mənim atamın işləri araşdırmalıdır, o jurnalist, o Vaqif Bağırzadə cəzalandırılmalıdır. Atamın əlilliyi, veteranlığı da hamısı bir-bir verilməlidir. Çünki bunlar sizin borcunuzdur.